Türkiye'nin de dikkatte sakladığı Yaxın Şərqe gidek. Yaxın Şərqdən dəhşət dolu haberler gelir. Bugün İsrail hərbiçiləri Qəzzada məktəbi bombalayıblar. Hansı ki o məktəbdə həm şagirdlər, həm də qaçqınlar məskunlaşmışlar. 19 nəfər ölüb, 126 nəfər də yaralanıb. Ölən və yaralananların çoxu uşaqdır. Zərbələr endirilən məktəb ərazisi həm də yüzlərlə fələstinlinin sığınacaq tapdığı bir yer idi. Bununla da öldürülmüş fələstinlilərin sayı 20 gündə 1269 nəfərə çatıb 7100-dən çox şəxs isə yaralanıb.